Masallı rayonunun 80-ə yaxın sakini yerli hakimiyyətin fəaliyyətindən narazılıqlarını bildirmək və əhalinin problemlərinin həlli üçün tədbirlərin görülməsi tələbi ilə paytaxt Bakıya gəliblər. Onlar öz şikayətlərini Prezident Administrasiyasına təqdim ediblər və media mərkəzində mətbuat konferansı keçiriblər. Masallı rayon icra hakimiyyətinin başçısı Gəzənfər Ağayev vətəndaşların hüquqlarını pozur. Adamların sosial-iqtisadi problemlərinə məhəl qoymur. Rayon ziyalıları İctimai Birliyinin rəhbəri Məmmədağa Eynullayev bildirib. Biz tələb edirik ki, icra hakimiyyətinə əhalinin problemləri ilə məşğul olacaq, səriştəli və ədalətli rəhbər təyin edilsin, o vurğulayıb. Onun sözlərinə görə, indiki rəhbər 5 ildir ki, şəxsi maraqlarına xidmət edir. Rayon rəhbəri sahibkarların obyektlərini sökür, sonra yeni obyekt tikintisi üçün onları satır. Rayon Ağsaqqalı Əhəd Əhədov bildirib ki, rayonda 120 kommersiya obyekti sökülüb və onların sahibləri hakimiyyətlə məhkəmə çəkişməsi aparır. Bundan əlavə, masallı sakinləri rayon rəhbərini rayonun inkişafına ayırdığı vəsaiti mənimsəməkdə ittiham edib. Məsələn, Xırmandalı kəndinə su kəmərinin çəkilməsi barədə bəyanatlara baxmayaraq, orada su yoxdur. Adamlar bir maşın suya görə 40 manat ödəməlidir. Kənddə normal yol yoxdur, halbuki sənədlərə əsasən ora 4 dəfə asfalt çəkiblər. Dövlət və bələdiyyə fondundan 1 hektar torpaq 1600 manata başa gəldiyi halda vətəndaşlara 10-20 min manata satılır. Şıxlar kəndindən hakim Yeni Azərbaycan Partiyasının üzvü Cəbi Hüseynov bildirib ki, rayon rəhbəri prezidentin siyasətini gözdən salır. Ərəb kəndindən digər partiya üzvü Ramilə görə iş o yerə çatıb ki, yerli əhali kütləvi azlıq aksiyasına başlamağa hazırdır. Tədbirdə iştirak edən sakinlər rastlaşdıqları qanun pozuntuları barədə maraqlı faktlar açıqlayıblar. Dəmirçilər kəndinin sakini müəllim Asif Abbasov bildirib ki, uydurma ittihamla 1 il 5 ay müddətinə həbs cəzasına məhkum edilib. Bugün Masallıdan gələn nümayəndə heyətini Prezident Administrasiyasında da qəbul ediblər. Növbəti dəfə onlara tədbir görüləcəyi vəd olunub. İndiyədək Prezident Administrasiyasına baş prokurorluğa göndərilən şikayətlər geriyə rayon rəhbərinə göndərilib. Sakinlər bəyan ediblər ki, tələbləri yerinə yetirilməsə onlar piket, kütləvi aclıq və digər aksiyalara əl atacaqlar.